Premier Liqada növbəti oyununa çıxıb, Ağaralar 6-cı turda Araz Naxçıvanla qarşılaşıb. Dalğa Arenada baş tutan maçda meydan sahibləri qələbə qazanıb 1-0. Yeganə qolu 81-ci dəqiqədə penaltidən rəqibin oyuncusu Orxan Əliyev vurub. Bundan 5 dəqiqə sonra Kadiri Muhammed qırmızı vərəq aldığı üçün Araz Naxçıvan azlıqda qalıb. Maçın qalan dəqiqələrində Neftçinin məğlubiyyətdən qaçmaq cəhdləri faydasız qalıb və görüş Araz Naxçıvanın minimal hesablı qələbəsi ilə yekunlaşıb. Qeyd edək ki, Neftçi 6 oyundan 8 xal 6-cı yeri tutur. Neftçinin baş məşqçisi Adrian Moto Premier Liqanın Araz Naxçıvan klubu ilə 6-cı tur oyunundan sonra keçirilən mətbuat konfransında fikirlərini açıqlayıb və jurnalistlərin suallarını cavablandırıb. Rumuniyalı mütəxəssis onlar üçün bəxtsiz oyun alındığını qeyd edib. Ya bizim için çok uğursuz bir, bəxtsiz bir oyun oldu. Yani bir moment oldu ki biz o moment bizim için gola səbəb oldu. Ya nəticəsi belə oldu. The rest, I think we control the game, but if we are not focused enough to score goals, especially in the first half, of course that you risk, you take some risks. Which today cost us and give us a lose because in the offensive we bring the ball a lot of times in the area, but we should be more focused and more hungry to score. Qalan şeylərdə isə deməli ki biz topu kontrol edirdik, amma birinci hissədə biz momentlər oldu ki, yəni gol vurmaq momentlərimiz oldu. Onu düzgün dəyərləndirə bilmədi, vura bilmədi. Bu da risk oldu və nəticəsi də bu sonluqla yekunlaşdı. Neftçi Kəvz Edicilər Liqasının 6-cı turunda Araz Naxçıvan 2 ilə qarşılaşıb. Binəqəsəbə stadionunda baş tutan görüşdə hesabı 19-cu dəqiqədə Bahadur Quliyev açıb. İkinci hissədə komandamız daha iki dəfə rəqibi oyuna mərkəzdən başlamağa məcbur edib. Əvvəlcə 58-ci dəqiqədə Həbib İsmayılov Neftçinin üstünlüyünü iki topa çatdırıb. 66-cı dəqiqədə fərqlənən Hüseyin Babayev isə maçda son nöqtəni qoyub. Araz Naxçıvan 2-0, Neftçi 2-3. Qeyd edək ki, Neftçi 6 oyundan 15 xalla yarış cədvəlində birinci yeri tutur. Bundan əlavə Gənclər Liqasında Kəpəzin qonağı olan komandamız rəqib üzərində 4-0 hesablı qələbə qazanıb. U17 Liqasında səfərdə İskəndər Cavadov adına Bakı Futbol Akademiyası ilə qarşılaşan Neftçi rəqibini 8-1 hesabı ilə darmadağın edib. Daha bir böyük hesablı qələbəni Astana 10-0 üstəliyə Neftçinin U15 komandası əldə edib. U16 Liqasında da Ağqaralar qələbəyə sevinən tərəf olublar. Sabahın qonağı olan komandamız maçı 3-1 qalib bitirib. Millətlər Liqası çərçivəsində sentyabrın 22-sində Dalğa Arenada Kipr, 26-sında isə səfərdə Montenegro yığması ilə qarşılaşacaq qadın futbolçulardan ibarət Azərbaycan milli komandasının 2 oyun üçün heyəti açıqlanıb. Millimiz qeyd olunan oyunlara hazırlıq məqsədi ilə sentyabrın 18-dən təlim məşq toplanışına başlayacaq. Heyətə Neftçidən Manə Mollayeva, Coşkunə Əliyeva, Frəngiz Teymurova, Milana Rahimova və Aysun Əliyeva dəvət olunub. 19 yaşındakı qadın futbolçulardan ibarət Azərbaycan milli komandası sentyabrın 18-dən 24-ünə dək Gürcüstanda təlim məşq toplanışında olacaq. Millimiz hazırlıq prosesi çərçivəsində iki yoldaşlıq oyunu keçirəcək. Komandamız sentyabrın 20-sində və 23-ündə Gürcüstanlı yaşıdları ilə qarşılaşacaq. Millinin heyətinə Neftçidən 8 futbolçu dəvət alıb. Onlar Mihriban Şahməmmədova, Güləsər İsmayılova, Aytac Mirzayeva, Müjgan Seyidova, Aydən Həsənova, Ayzu Murtuzayeva, İntizar Haqverdiyeva və Lalə Abbaszadədir. Bugün Neftçinin sabiq futbolçusu Ali Cansurun 41 yaş tamam olur. 2008-2009-cu illərdə qara formanı giymiş türkiyəli hücumçu Neftçidə çempionatda 15 oyun keçirib 4 gol vurub.